Avqustun 19-unda Bakıda Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında imzalanmış sənədlərin Azərbaycan Prezidenti İlham Əliyevin və Rusiya Prezidenti Vladimir Putinin iştirakı ilə mübadiləsi mərasimi keçirilib. Mərasimdə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi ilə istehlakçıların hüquqlarının müdafiəsi və insan rifahı sahəsində nəzarət üzrə federal xidmət, Rusiya Federasiyası arasında qida məhsullarının təhlükəsizliyi sahəsində əməkdaşlıq haqqında saziş və Azərbaycan Respublikası hökuməti ilə Rusiya Federasiyası hökuməti arasında bitki karantini və mühafizəsi sahəsində əməkdaşlıq haqqında saziş imzalanıb. Sənədləri Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli və Rusiya Federasiyası istehlakçılarının hüquqlarının müdafiəsi və insan rifahına nəzarət federal xidmətinin rəhbəri Anna Popova ilə Rusiya Federasiyasının baytarlıq və fitosanitar nəzarəti federal xidmətinin rəhbəri Sergey Dankvert mübadilə ediblər.